Salam, değerli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Bugünləri Qarabağa iki dənə lokator gətiriblər. Həmən bu lokatorlar nəyə xidmət edəcək, indi sizə söyleyeyim. İsrail PUA'larının və Türkiyə PUA'larının tutulması ilə bağlıdır bu lokatorlar. Bu da o deməkdir ki, Rusiya ordusu artıq Qafqazda öz hərbi bazasını yaratmaqdadır. Bəs deyirdiniz ki, 1000 nə qədər əskər olacaq, 300 tank olacaq. Bunlar ged-gedə öz saylarını da artırırlar, texnikalarının saylarını da artırırlar. Əziz Azərbaycanlılar, sizdən xahişim odur ki, bu videonu daha çox paylaşın. Paylaşın ki, hər bir Azərbaycanlı başa düşsün ki, Rusiya heç bir sülh bu regionda bərqərar eləməyəcək. O, Qarabağda baza yaradır. Və çox güman ki, Ermənistanda olan 102 nömrəli baza Ermənistan tərəfindən, yəni Ermənistanın rəhbərliyi tərəfindən çıxardılacaq. Ona görə də bugünləri Rusiya məhz Qarabağda öz bazasını yaradır. Bu da olduqca çox təhlükəlidir. Həm Azərbaycan üçün, həm də bütün Qafqaz üçün. Ayıq olaq, xahiş edirəm sizdən, ayıq olaq ki, başımıza 20 yanvar faciəsi kimi, Xocalı faciəsi kimi bir işlər gəlməsin. O ki, çıxıb boş-boş danışırlar ha, Azərbaycanda trollar ki, Rusiya, nə yaxşı ki Rusiya gəldi, bizi xilas elədi. Ayıb olsun sizə. Həqiqətən də sizin nə vicdanınız var, nə qeyrətiniz. Heç olmasa tökülən qanlardan və o şəhid məzarlarından utanın. Axı, biz şəhid vermişik. O torpaqları şəhid qanı ilə almışıq. Ar olsun sizin kimi Azərbaycanlılara ki, Rusiyanın gəlişinə sevinirlər.